Salam. Təxminən 2010-cu il idi. Anam dedi ki, o İranın Məşədi şəhərinə getmək istəyir. Yəni, Məşədi xanım ünvanı almaq istəyir. Anam çox da yəni, İslam dininin bütün qaydalarına riayət edən qadın deyil, amma qəlbində inancı var, özünü müsəlman, özünü dindar hesab eləyir. Və onun dini inancları ilə mübarizə aparmağı mən mənasız bir iş hesab eləyirəm, çünki artıq yaşı bu mərhələni çoxdan keçib. Odur ki, mən daha çox öz övladlıq borcumdan çıxmağa çalışdım. Yəni, onu həmin səfərdə müşayiət elədim. Biz ondan İranda təxminən 10 gün olduq və Məşəd də daxil olmaqla bir neçə dini şəhəri, yəni dinin qatılığı ilə seçilən bir neçə şəhəri gəzdik. Qeyd edeyim ki, anamın bir neçə xəstəliyi var. O xəstəliklərlə bağlı o özünü çox narahat hiss eləyir, bəzi problemləri olur. Və həmin 10 gün ərzində o həyatının ən dözülməz 10 gününü yaşadı. Çünki bəzən onun küçədə ona bir istilik gəlirdi, o başını açmaq ehtiyacı duyurdu, sərinlənmək ehtiyacı duyurdu. Bəzən küçədə avtobusa minəndə, hər hansısa bir məsciddən və yaxud hər hansısa bir yerdən daxil olanda o bilmirdi ki, orada kişilər və qadınlar üçün ayrılmış girişlər, çıxışlar var və təsadüfən kişilər girməli olduğu tərəfdən içəri girməyə çalışırdı. Bir neçə səhvlərə yol verirdi. Bu səhvlər demək olar ki, hər gün təkrarlanırdı. Hətta bir dəfə küçədə sərinləmək istəyəndə o özünü unutdu, elə bildi ki, Azərbaycandadır və başını açıb özünü yellədi və həmin vaxt bir sərbaz, yəni bizim dillə desək polis nəfəri yaxınlaşıb ona bir cəza düşdüyünü, yəni onun qanunları pozduğunu və ona cəza düşdüyünü bildirdi. Heyətin digər üzvləri yığışdılar və bu problemi həll elədilər. Yəni, o layiq olduğu İran qanunları ilə, şəriət qanunları ilə layiq olduğu cəzanı almadı, amma sonra daha diqqətli olmağa məcbur oldu. Və səfərimizin sonunda o demək olar ki, şəriət qaydalarına görə çox böyük bir səhv buraxdı, qadağan bir işi elədi. Yəni, təşəkkür əlaməti olaraq bir İranlı kişiyə əlini uzadıb, yəni o kişinin əlini sıxıb təşəkkür etmək istədi. Həmin kişi dəhşətlə onun əlini geri itələdi, sadəcə əllərini sinəsinə yaxınlaşdıraraq təşəkkürünü bildirdi və anam bu hərəkətdən çox, həm öz hərəkətindən, həm gördüyü reaksiyadan çox pərt oldu. Biz geri qayıdanda Azərbaycan sərhəddini keçən kimi o başındakı yaylığı açdı, rahat nəfəs aldı və mən hiss elədim ki, o çox xoşbəxtdir. Və mən həmişə özünün dindar olduğunu deyən, əsl müsəlman olduğunu deyən qadından, yəni anamdan soruşdum ki, o şəriət qaydaları ilə idarə olunan, yəni əsl müsəlman ölkəsində yaşamaq istəyərdim. O dedi ki, Allah eləməsin, mən heç vaxt şəriət qaydaları ilə idarə olunan, yəni müsəlman bir ölkəsində yaşaya bilməzdim. Bu misalı çəkməyimin, bu hadisəni xatırlamağımın bir səbəbi var. Məsələn, mən sosial şəbəkələrdə, hansısa yazılarda, müzakirələrdə azərbaycanlı qızların, qadınların İslam dinindən çox danışdığını, bu dinə heyranlıqlarını bildirdiklərini, hətta bəzilərinin ölkənin şəriət qanunları ilə idarə olunması arzusunda olduqlarını görürəm, oxuyuram və heyrətə gəlirəm. Axı necə olur ki, qadın ona sərbəst hərəkət eləyə bilmək, öz həyatı ilə bağlı qanunları, qərarları özü qəbul edə bilmək imkanları verən, hüququ verən bəşəri bir ölkədə, sekulyar bir ölkədə deyil, şəriət qanunları ilə, yeganə bir kitabla, müsəlman qaydaları ilə idarə olunan bir ölkədə yaşamaq istəyir. Bəlkə də kişiləri hardasa başa düşmək olar. Deyək ki, onlar az yaşlı qızlarla nikaha girmək istəyirlər. Deyək ki, onlar 4-5 imkanlarının və fiziki güclərinin yetdiyi qədər qadına sahib olmaq, yəni daha çox evlənmək, daha çox arvad almaq istəyirlər. Deyək ki, onlar evlərində yaşayan, haqları çatdığı, şəriət qaydaları ilə haqları çatdığı qadınları idarə etmək, o qadınların taleyi ilə bağlı qərarlar qəbul etmək hissindən zövq alırlar.
bəs qadınlar? Yəni, bir qadın üçün o qanun ki, onun öz həyatı ilə bağlı qərar vermə hüququnu tanımır. O qanunlar ki, onu 11, 9, 10, 11, 12, 13 yaşında rəyi soruşulmadan ərə verə bilər. O qanunlar ki, onlara əsasən yalancı şahid tapıb, onu zinada günahlandırıb daşqalaq etmək olar. O qanunlar ki, bütünlüklə onun əleyhinə işləyir. Yəni, qadınlar hansı məntiqlə, hansı hisslə, hansı zövqlə bu kitabdan, bu qanundan belə qaydalarla əməl qaydalara riayət olunaraq idarə olunan ölkədə yaşamaq istəyirlər. Ən maraqlısı budur ki, belə müzakirələrdə dinə heyranlığını bildirən, şəriət qaydaları ilə idarə olunan ölkədə yaşamaq istəyən, belə ölkələri təqdir edən qadınlar, qadınların çoxu təhsil almış, savadlı, hansısa yerlərdə işləyən, başları açıq, kosmetikadan istifadə edən, kifayət qədər açıq və sərbəst geyinən qadınlar olur. Və maraqlıdır, onlar şəriət qaydaları ilə idarə olunacaq müsəlman ölkəsində yaşadıqları təqdirdə bütün bunların heç birini edə bilməyəcəklərini bilirlər. Və onlar bilirlər ki, şəriət onlara başlarını açmağa icazə verməyəcək. İslam onlara istədikləri adama ərə getmək hüququnu tanımayacaq. Şəriət onlara təhsil almaq, sərbəst istədiyi yerdə, istədiyi qədər təhsil almaq hüququnu tanımayacaq. Şəriət onlara öz həyatları ilə bağlı qərarları özlərinin vermə haqqını tanımayacaq. Və bununla belə onlar yenə də bizim dinimiz İslamdır, biz müsəlman ölkəsində yaşamalıyıq, tək ölkədə İslam hakim olsun deyə çıxışlar eləyirlər, müzakirələrdə belə fikirlər söylüyürlər. Bayaq anamı boş yerə misal çəkmədim. Mən onun timsalında sadə bir azərbaycanlı qadını göstərmək istədim. O azərbaycanlı qadınları ki, onların həyatdan böyük tələbləri yoxdur. Yəni, onlar küçədə sevgililəri ilə qol-qola gəzmək istəmirlər, kosmetikadan istifadə etmək istəmirlər, işləmək istəmirlər. Bir sözlə, böyük tələbləri yoxdur. Və əgər belə sadə, belə təvazökar, həyatdan çox da tələbləri olmayan qadınlar üçün şəriət ölkəsi, dinlə idarə olunan ölkə yaşamalı bir yer deyilsə, bəs onda gənc qızlar, gənc qadınlar o ölkədə necə yaşaya bilərlər? Məsələn, saçlarını açmaq istəyən, açıq-saçıq geyinmək istəyən, sərbəst hərəkət eləmək istəyən, istədiyi adama ərə getmək, təhsil almaq, ölkələr gəzmək, bir sözlə, öz həyatı ilə bağlı qanunları özləri vermək istəyən qadınlar həmin ölkələrdə necə yaşayacaqlar? Həmin ölkədə necə yaşayacaqlar? Əfqanistandakı kimi, yoxsa İrandakı kimi? Ümumiyyətlə, şəriət qaydaları ilə idarə olunan hansı ölkədəki kimi yaşayacaqsınız? Və sonda mən sizə bir qadının həyatının şəriət qaydaları ilə idarə olunan ölkədə necə keçdiyini, onun aqibətinin necə olduğunu çox gözəl, çox bədii şəkildə göstərən bir filmi məsləhət görmək istəyirəm. Bu, Siddiq Barmaqın Osama filmidir. Sadəcə bu filmə baxın.